الحمد لله وكفى، والصلاة والسلام على نبي الله المصطفى وعلى آله وأصحابه المجتبى ومن تبعهم بإحسان إلى يوم الدين وبعد. عزيز kardeşlerim, mühterem insanlar, bildikten sonraki bu dünya fani bir dünyadır. Geçici bir dünyadır. Hiçbir tat ağızda kalıcı olmadığı gibi hiçbir canlı da bu dünyada kalıcı değil. Bunu bildikten sonra imanımızı artıran en büyük sebeplerden tutmamız lazımdır. Dünya için asla birbirimizin hakkına girmememiz lazımdır. Dünya onun berbezeli için asla bu dünyada kimse pislik etmememiz lazımdır. Dünya berbezeyi için, dünya çöp çöpü için, Allah katında bir milçek kanadı kadar değer olmayan bu dünya için asla Allah'a karşı asilik etmememiz lazımdır. Ay asla Allah'ın koyduğu hedleri aşmamamız lazımdır. Ve dünya özü değerli olduğu için, değersiz olduğu için ona tapan, ona ibadet eden, ona diz çökenleri de özü kimi çöp çöp edip ve değersiz edip. Mehterem kardeşler, bugün birleşmemiz lazımdı. Beraber olmamız lazımdı. Bir yumruk gibi olmamız lazımdı. Birbirimize ahireti hatırlatmamız lazımdı. Birbirimize imanı hatırlatmamız lazımdı. Birbirimize taatte destek olmamız lazımdı. Günahlardan birbirimizi çekindirmemiz lazımdı. Keyfet etme, memnunluk etme, kendimizde kim güdüme, birbirimizin seferinde çalışma asla bize fayda vermeyecek. Müslümanların seferinin parçalanması, Müslümanlar birbirlerini ağır altına vermesi, bu ancak dinin düşmanlarının hayırlarıdır. Allah Azze ve Celle Kur'an-ı Kerim'de buyurur: وَاَحْتَصِمُوا بِحَبْلِ اللّٰهِ جَمِيعًا وَلَا تَفَرَّقُوا. Allah'ın ipinden mehkem yapışın, asla parçalanmayın. Başka başka yolları bölünmeyin. Parçalanma aziz kardeşlerim, insanda ne din koyun, insanda ne iman koyun, insanda ne ahlak koyun, ne insanda kişilik koyun, ne insanda şahsiyet koyun, ne de insanda medeniyet ve edeb erkan koyun. Asla parçalanmaya yol vermeyin. Dinin düşmanları her zaman olmuştur. Müslümanların arasından da, Müslümanların kenarından da, Müslümanların aralarını şahsi menfaatine göre, vazifeye göre, pıra göre, adasana göre, şahsi prinsipine göre daima Müslümanların ortasında nifak solur. Müslümanların bahçelerini gözden salmada çalışan, Müslümanların seferini daima davet etmeye çalışan şahsiyeti bozuk insanlar olur. Asla ve asla parçalanmaya, seferin bölünmeyine İzin vermeyin. Kim olursa olsun, eğer Müslümanların ortasında nifak sarılsa, Müslümanları küçümseyirse, Müslümanların eğimlerini açmakla meşguldursa, şahsi çıkarlarını güdürse bunun arkasında, asla gelen insanları buna asmayın. Eksi takdirde Allah'a and olsun ki zarar çeken sizden başka kimse olmayacak. Allah Azze ve Celle Kur'an-ı Kerim'de buyurur: فَاِنْ تَنَازَعْتُمْ فِي شَيْءٍ فَرُدُّوهُ اِلَى اللّٰهِ وَالرَّسُولِ اِنْ كُنْتُمْ تُؤْمِنُونَ لِلّٰهِ وَالْيَوْمِ الْآخِرِ ذَلِكَ خَيْرٌ وَأَحْسَنُ تَعْوِيلًا. Bir şeyde tartıştığınız zaman, ihtilaf ettiğiniz zaman onu Allah'ın kitabına ve Muhammed sallallahu aleyhi ve sellem'in sünnesine kaydırın. Eğer siz Allah'a ve ahiret gününe inanırsınızsa, eğer biz bugün ihtilaf etsek, eğer biz bugün parçalansak, hansısa münafıkların, hansısa dinsizlerin sözüne uysa, hansısa gelbi hasta olan fasıkların sözüne uysa, eğer memnunların ve gıybet ehlinin sözüne kulaksa, zerifleyecek, bölünecek, heybetimiz itecek, hiç kesin yanında hürmetimiz olmayacak. Allah Azze ve Celle Kur'an-ı Kerim'de buyurur: لَا تَنَزَعُوا فَتَفْشَلُوا وَتَذْهَبَ رِيحُكُمْ. İhtilaf etmeyin, parçalamayın, gücünüz itecek, heybetimiz ayaklar altında kalacak. Aziz kardeşlerim, milli ahlaklarla olan Müslümanların bugün hiç neye eksik değil. Devletler
silahları var, gücləri var, institutları var, universitetləri var, alimləri var, həkimləri var. İslam alimin heç bir əksikdir. Nə üçün müsəlman alimi bu gün zindət içindədir? Səbəbi bu parçalanmaq, səbəbi bu bölünmək. Bu bölünmək müsəlmanların arasında olan fitnə əhlidir bunun səbəbi. Müsəlmanların arasında olan münafiqlərdir bunun hədəfi. Və xaricdə olan tanıdığımız müşriklər və kafirlərdir bunun hədəfi. Gözümüzü dörd açmamız lazımdır. Əsla və əsla heç bir şeyə görə belə gözünü müsəlmanların parçalanmasına yol açmayın. İctimaın bərabər olmanın bir çox faydaları var. Birinci faydası, İslamın əzəmətini müsəlmanlar birləşməklə ortaya çıxarda bilirlər. İkincisi, müsəlman itaatda və ibadətdə məhkəm olur. Üçüncüsü, müsəlman günahlardan uzaq durur. Dördüncüsü, müsəlmanlar bir-birlərlə sahib çıxıb, bir-birlərlə dəstək verirlər. Bir müsəlman, bir müsəlmanın sahib çıxması, onu hər hansı bir qeyri-müsəlmanın ayağını altına verməməsi vacibdir, müsəlmanın müsəlmanın üzərində olan haqqıdır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, Əl-Müslim, Əxul-Müslim, lə yazlimuhu, və lə yaxlunuhu, və lə yaxdiruhu. Müsəlman müsəlmanın qardaşıdır, ona zülüm etməz, onu küçümsəməz, onu başqalarının ayağının altına verməz. Sən izin vermə, hər hansı bir müsəlmanı kimsə bizim dilimizdə desə daşa girəsin, kimsə onu küçümsəsin, müsəlmana sahib çıx. Tanıdın, tanımadın, köməkdə aciz qaldınsa, əllərini Ər-Rəhman olan, ən güclü olan Allaha aç və onları kömək dilə. Və budur müsəlmanın ruhu, budur İslamın ruhu, budur İslam bərabərliyi, bu olduqca müsəlmanlar xeyr içindədir. Bunu itirdikcə müsəlmanlar zərər içindədir. Allah azə və cələdən gözəl adlanırla, uca sifatləri ilə diləyirəm ki, səhvlərimizi birləşdirsin. Yeryüzündə olan müsəlmanların səhvlərini birləşdirsin. Allah azə və cələlərin kəlmələrini bir yerə gətirsin. Parçalanmaqdan, bölünməkdən, heybətlərinin getməyindən Allah hifz eləsin. Allah azə və cələdən diləyirəm ki, bu dünyədə bizləri mərd, mömin kişi olaraq yaşatsın. Hüzurda mömin olaraq, mərd olaraq köçmək nəsib eləsin. Ahirətdə bizləri Muhammed sallallahu aleyhi ve sellemlə, peyğəmbərlərlə, sıddıqlarla, şəhidlərlə, salihlərlə həşr eləsin. Muhammed sallallahu aleyhi ve sellemin sahib olduğu Kövsər bulağından dolayı dolayı içməyi nəsib eləsin. Bu dünyada qardaş olaraq bizləri cəm etdiyi kimi ahirətdə sahib olduğu nivai tevhid, tevhid bayrağının altında cəm etməyi nəsib eləsin. Və sallallahu aleyhi ve sellem və barikələ nəbiyyə Muhammed və alə alihi və sahbihi əcməyin. İhlasla.com saytı tərəfindən təqdim olundu.